Salam hörmətli kanalımın izləyiciləri. Günün sonu verilişi efirdədir. Aparıcınız mən Xəyal Əzizovdur. Bildiyiniz kimi martın 8-i 9-u tarixində Kolumbiyanın paytaxtı Boqata şəhərində MHT üzrə beynəlxalq müşavirə keçiriləcək. Burada Azərbaycanın qurumdan xaric olunma məsələsi müzakirə olunacaq. Ölkəmizin 94 GET nümayəndəsi Azərbaycanın qurumda qalması üçün imza göndəriblər. Bu günlərin bu mövzunu müzakirə edəcəyik. Qonaqlarımız İqtisadi Siyasi Araşdırmalar Mərkəzinin rəhbəri Sabit Bağırov və Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Bağırovdur. Hər iki qonağımızı salamlayıram. Xoş gəlmişsiniz. Birinci sualımız Sabit bəy olacaq. Sabit bəy, MHT-də nə baş verir? Azərbaycan qurumundan çıxarıla bilərmi sizcə? Düşünmürəm ki, indiki mərhələdə belə bir qərar qəbul edilsin beynəlxalq idarə heyəti tərəfindən. Çox güman ki, Azərbaycana yenidən bir möhlət veriləcək müəyyən bir vaxt olaraq. Çox güman ki, bəlkə bir il. Və bu zaman gərək Azərbaycan müəyyən, deyək ki, tövsiyələr olub Azərbaycan Respublikasına bu təşəbbüsdə, yəni iştirak ilə əlaqədar, Azərbaycanın statusu ilə əlaqədar və bu tövsiyələri gərək həmin müddətdə Azərbaycan yerinə yetirsin. Ona görə qısa desəm, gözlənilən budur, bir yəni böyük ehtimalla. Başqa variantlar da ola bilər. Başqa variant, ən pis variant odur ki, Azərbaycan ümumiyyətlə bu təşəbbüsdən uzaqlaşdırılsın. Azərbaycan üçün bu heç də arzu olunan variant deyil. Amma buna, deyək ki, bu istiqamətdə fəaliyyət göstərən bəzi qurumlar var, beynəlxalq qurumlar var ki, onlar Azərbaycanın çıxarılmasını istərlər və bu sətkidə müəyyən fəaliyyətdə bulunurlar. Amma düşünürəm ki, belə olmayacaq, çünki Azərbaycanın bu təşəbbüsdə tarixən rolu çox böyük olub. Azərbaycan bu təşəbbüsün lap başlanğıcında 4 pilot ölkələrdən biri olub, yəni ilk qoşulanlardan biri olub. Hələ 2003-cü ildə Azərbaycan müvafiq bəyanatla bu təşəbbüsə qatılıb və sonraki illərdə mən deyərdim ki, təxminən bir, haradasa bir 10 ilə yaxın bu təşəbbüsün lider mövqeyində olan bir ölkə olub. Azərbaycan təcrübəsini öyrənən bir çox digər dövlətlər olub. Azərbaycanın nəinki hökumət təcrübəsini bu təşəbbüsdə iştirak məsələsində, eyni zamanda vətəndaş cəmiyyətin təşəbbüsünü öyrənən bir çox ölkələr olub. Yəni ki, Azərbaycanın doğrudan da bu təşəbbüsə tövbəsi çox böyük olub. Ona görə də fikrimcə, əlbəttə ki, beynəlxalq idarə heyəti istəməz ki, Azərbaycan bu təşəbbüsdən təcrid edilsin. Sadəcə olaraq, müəyyən tələblər var ki, tövsiyələr var ki, onların icrasını beynəlxalq idarə heyəti bu təşəbbüsün standartına arxalanaraq Azərbaycana tövsiyə edir və yəqin ki, əlavə verilən müddət ərzində Azərbaycan hökuməti çalışacaq ki, bu tövsiyələr icra edilsin. Oldu. Bu qədər. Akif bəy, sualımız sizədir. Siz bu sənədə imza atmayanlar cərgəsindəsiniz və siz nəyə görə Azərbaycanın bu qurumda təmsil olunmasının əleyhinəsiniz? Əslində, bir onu açıqlayayım ki, çox yanlış olaraq, həm də əslində, bilərəkdən insanların fikirləri çaşdırılır və cəmiyyətə fərqli mövqələr təqdim olunur. Əvvəl onu deyim ki, gündəmdə İAİT idarə heyətinin gündəmində ölkənin çıxarılması məsələsi yoxdur. Astana toplantısında, oktyabr 25-26-sındakı toplantıda İAİT idarə heyəti qərar qəbul etmişdir və 3 tələb irəli sürmüşdür. Bu tələblər konkret vətəndaş cəmiyyətinə yaradılmış problemlərin aradan qaldırılması ilə bağlı idi
Və çox qərarda da çox aydın göstərilmiş ki, əgər üç tələb yerinə yetirilməyəcəyi təqdirdə mart ayı toplantısında Azərbaycanın statusunun dayandırılması məsələsi müzakirə olunacaq. Yəni, ümumiyyətlə, statusa dair münasibətdə EIT standartında 4 cür qərar vermə tipi var. Bir, üzvlüyün bərpasıdır. 2, namizədlik statusunun saxlanılmasıdır. 3, dayandırılmadır. 4 isə çıxarılma məsələsidir. İndiki gündəmdə isə konkret dayandırılma məsələsi var. Bu, həm ötən idarəetinin verdiyi qərar da aydın göstərilib. Eyni zamanda da bu müddət ərzində Azərbaycanın irəli sürülən tələbləri nə dərəcədə yerinə yetirməsi ilə bağlı fəaliyyət planının icrasına dair qiymətləndirmə hazırlanıb Beynəlxalq Katibliyi tərəfindən və həmin katibliyin hazırladığı hesabatda Azərbaycanın həmin tələbləri yerinə yetirilməməsi və bu yerinə yetirilmədiyinə görə də üzvlük statusunun dayandırılması məsələsi katibliyi tərəfindən idarəetinə təqdim olunub. Əgər gündəmdə dayandırılma statusu məsələsi varsa, nədən üzvlükdən çıxarılmanı gündəmə daşınır və cəmiyyətin nədən fikirləri çaşdırılır? Bunun bir neçə səbəbi var. Bir səbəb ondan ibarətdir ki, hökumətin qeyri-hökumət təşkilatları siyasətini həyata keçirən icraçıları məqsədli şəkildə cəmiyyətdə çaşqınlıq yaradır ki, və hay-küy salır ki, belə deyək ki, amandı qoymayın, ölkəni üzvlükdən çıxardırlar, sizin də buna çox acil formada imzanıza ehtiyac var. Yəni, insanları Azərbaycan məsələsini gündəmə qoymaqla və Azərbaycan mı, onun statusu mu, yoxsa sizin imzanız mı və imzanıza görə sizin nüfuzunuz mu məsələsində seçim qarşısında qoyurlar və buna görə insanları bu mənəvi hisslərdən, bu mənəvi tellərdən istifadə edərək onları imza atmağa bu və digər formada vadar edirlər. Və bunun nəticəsində əslində imzalayan şəxslərin bir çoxu əslində bu cür bilib ki, və onlara açılan telefon zənglərində də bu cür ifadə olunub ki, siz bu mövzuya imza atmasanız, mövqe ifadə etməsəniz, Azərbaycanın statusu əlindən almayacaq. Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi çox açıqdır ki, Azərbaycan MHD prosesində komissiyanın sədri hörmətli Şahmar Mövsümov tərəfindən açıq mövqe ifadə olunub ki, və ümumiyyətlə Azərbaycan hökumətinin təmsilçiləri beynəlxalq idarə heyətini bir növü, belə deyək də, təhdid edir. Əgər siz üzvlüyün statusunun dayandırılmasına bağlı qərar versəz, biz ümumiyyətlə üzvlükdən çıxacaq və Azərbaycan MHD prosesini özü fərdi şəkildə tətbiq edəcək. Yəni, əslində bir daha deyirəm ki, bu yandan hökumət özü beynəlxalq idarə heyətini təhdid edir ki, siz bizim statusu dayandırsanız, biz üzvlükdən çıxacaq, özümüz çıxacaq. Bu yandan da cəmiyyəti aldatmaqla məşğuldurlar ki, əgər siz imza atmasanız, mövqe ifadə etməsəniz, ölkəniz üzvlükdən çıxardılacaq. Görün, yəni paradoks nə dərəcədə, daxildə və xaricdə aparılan siyasətdə açıq surətdə ortalıqda paradoks var. Və ümumiyyətlə, belə bir rəy də yaradılmağa çalışılır ki, vətəndaş cəmiyyətinin, xüsusən koalisiyada təmsil olunan hissəsində, vətəndaş cəmiyyətinin müstəqil mövqeyini aktiv müdafiə edilən şəxslər və problemləri aktiv surətdə dilə gətirən şəxslər, xüsusi olaraq da koalisiyanın yəni, şurası və onun yetkili səs verən üzvləri problemləri açıq surətdə ortalığa qoyduğu təqdirdə cəmiyyətdə belə bir rəy yaradılmağa çalışılır ki, əslində günahkarlar bax məhz onlardır. Çünki onlar ölkənin əleyhinə fəaliyyət göstərirlər və güya ki, biz ölkənin statusunun əlindən alınması üçün açıq surətdə fəaliyyət göstəririk. Heç kimin belə bir çabası yoxdur. Qeyd etdiyim kimi, nə gündəmdə ölkənin çıxarılması məsələsi var, nə də gündəmdə bizim tərəfimizdə hər hansı ölkənin çıxarılması üçün çalışma yoxdur. Gəldikdə sizin konkret sualınıza, bilirsiniz ki, koalisiya belə deyək də, bir qurumdur və onun sənədləri var. Bu sənədlər həm onun ümumi yığıncağı tərəfindən qəbul olub, həm də elə ilk yaradıcılarından olan Sabit bəyin də iştirakı ilə memorandum imzalanıb və memorandum əsasında bu sənədlər qəbul olub və bu sənədlər həm də beynəlxalq idarə heyəti və onun katibliyi ilə razılaşdırılmış şəkildə icra olunan bir sənəddir. Və bu sənədə görə koalisiyanın ali orqanı onun ümumi yığıncağıdır. Və ümumi yığıncaqlar arası dövrdə isə koalisiyanın fəaliyyətini rəhbərlik edən və icra edən onun şurasıdır. Rəhbər orqan şurasıdır. Və şuranın yetkili, yəni səlahiyyət verilmiş, ümumi yığıncaq tərəfindən səlahiyyət verilmiş kvormu var və kvorm əsasında yəni 11 üzv var. Təəssüflər olsun ki, 11 üzvdən 5 nəfər iştirak etmir. Biz həm də ona görə təəssüf elədik ki, Sabit bəy kimi şəxs də o ilk olaraq ümumi yığıncaqdan sonra təəssüf elədik ki, istefa verdi. Ondan sonra onun əvəzinə daha çox səs yığılmış şəxslər də orada təmsil olundular və beləliklə 11 üzv var. 11 üzvdən 6 üzv
prosesi davam etdirir. 500-ü isə çox təəssüfləndirici haldır ki, hakimiyyətin, siyasətinin vətəndaş cəmiyyəti sahəsində apardığı neqativ fəaliyyətinə, eyni zamanda koalisiyadakı nəzarət paketini itirməmək üçün bu 5 nəfərin də bu və ya digər formada fəaliyyətində təsir etməyə çalışır və bu 5 nəfərin də koordinatoru kim olduğu çox açıq bəllidir. Bu həm də Dövlət Dəstəyi Şurasının üzvüdür və Prezidentin sərəncamı ilə digər hökumət strukturlarında və dövlət tərəfindən yaradılmış qurumlarda təmsil olunur və bunun hökumət münasibətlərində, yəni dövlət münasibətlərində bağının yəni aydın olduğu hər kəsə aşkardır və onun koordinatorluğu əsasında konkret olaraq Koalisiya Şurasının fəaliyyətində belə deyək, əsasnamənin tələblərinə zidd olaraq pozuntu fəaliyyətindən məşğuldur və onun əslində bu müraciəti təşkil etdiyi məhz o arxasında durduğu məhz həmin qruplarındır və onların etdiyi addımlar əsasnamənin tələblərinə ziddir. Yekunlaşdırıram, yəni Koalisiya Şurasının adından, Koalisiyanın adından yalnız onun rəhbər orqanları çıxış edə bilər və Koalisiyanın hər hansı üzvünün beynəlxalq səviyyədə bəyanat verməsi, müraciət etməsi yol verilməzdir. Onun rəhbər orqanı var və Koalisiya Şurasının 4 mart tarixində idarə heyətinə müraciəti qəbul olub və biz müraciətimizdə çox açıq surətdə problemlərin nədən ibarət olduğunu göstərmişik və eyni zamanda beynəlxalq idarə heyətini MHD-nin standartlarına uyğun davranmağa çağırış etmişik. Və bu nəticədə onu ifadə edir ki, yəni kimsə, həm də onu xüsusilə altını çizim ki, o imza atanların içərisində Sabit Bağırov da var və təəssüfləndirici hal ondan ibarətdir ki, yəqin Sabit bəy də ona fikrində aydınlıq gətirər. İngilis dilli idarə heyətində ingilis dilində olan müraciətdə təəssüflər olsun ki, üzvlərin müraciəti kimi yox, Koalisiya Şurasının adından olan müraciət kimi təqdim olunub. Çox açıq göstərilib ki, Council of Coalition çox başlanğıcdan çox açıq göstərilir ki, Koalisiya Şurasının adından bu da çox yol verilməzdir. Hər halda beynəlxalq idarə heyəti də biz bununla istiqamətdə də fəaliyyət göstərib, onları da məlumatlandırmışıq ki, bunlar yanlış atılmış və ciddi qanun pozuntusu olan addımlardır. Oldu. Sabit bəy, bayaq siz çıxışında qeyd etdiniz ki, Azərbaycan 2013-cü ildən bu təşkilata qoşulanda, yəni aparıcı üzvlərdən biri olub. Amma indi gördüyünüz kimi necə vəziyyət yaranıb? Yəni Azərbaycanın hətta bu qurumdan xaric olunması belə müzakirə olunur. Yəni nə baş verdi ki, yəni biz bu həddə gəlib çatdıq? Yəni Azərbaycanın bu qurumdan artıq çıxarılması müzakirə olunur. Yəni problemlər nə oldu? Yəni ki, siz də önə baxırsınız, yəni ki, bu vaxt ərzində Azərbaycanda nələr yaşandı, nə oldu ki, biz bu günlərim artıq bu mövzuya gəldik, bunu müzakirə edirik. Demək, əvvəla mən istərdim 13-cü kanala etirazımı bildirim. Nə ilə əlaqədar? Ondan əlaqədar ki, bax, Akif müəllim çox hörmətli burada əyləşib. Elədir mi? Və şurada bugün belə bir situasiya yaranıb ki, 6 nəfər, 11 nəfərdən bir mövqədə, ya bir tərəfdə deyək ki, 5 nəfər başqa tərəfdə. Və bu 11 nəfərin hamısı demokratik yolla ümumi yığıncaqda seçilib. Elədir mi? Yəni, əgər bu 6 nəfərin nümayəndəsi dəvət olunursa, gərək o 5 nəfərin də nümayəndəsi dəvət olunardı ki, burada bir təəssüf, balanslı... Təəssüf, debatdan yayınırlar, Sabit Bey. Debatdan yayınırlar əslində. Mən təklif etmişdim. Təklif etmişdim, üzr istəyirəm, ki, jurnalistə ki, Əl-Məmməd Bey iştirak etsə daha doğru olar. Amma yayınırlar, çox sağ olun ki, siz gəldiniz, ən azından fərqli fikirləri izah edəcəksiniz. Valla, mən indi dəvət eləyiblər, mən lazım bildim ki, burada yəqin hansısa suallar var, çalışacağım onlara, tam səmimi olaraq cavab verim. Bu, heç kim bunda şübhələnməsin. Amma bir balanslı münasibət olmalı. Da alınmırsa, olmasın. Ya da ki, deyək ki, bu, nə bu beşliyə, nə bu altılığa daxil olmayanları dəvət edin ki, bir söhbətdə müəyyən bir balanslar olsun. Çünki həm o tərəfin tərəfdarları var, həm bu tərəfin tərəfdarları var. Fikrimcə belə. O ki, qaldı demək, burada səslənən bəzi, təəssüf edirəm, bəzi vaxt belə qeyri-balanslı bir tarazlı situasiyada sözlərə təəssüf edirəm, mən cavab vermək istəməzdim. Yaxşı olardı ki, onlar özləri cavab versinlər. Amma hər halda koalisiyada olan situasiya heç də, necə deyim, ürək açan deyil.
ürək açan deyil. Nə mənada? Burada Akif bəy memorandumu xatırlatdı və əsasnaməni xatırlatdı, koalisiyanı. Doğrudan da bu aparıcı sənədlərdir, bu qeyri-hökumət təşkilatı. Və bu sənədlərdə nə qeyd olunur? Yəni, biz baxsaq bu sənədlərə, görərik ki, ən yuxarısında məqsədlər qeyd olunur. Yəni, bu koalisiyanın məqsədi. Və orada yazılıb ki, koalisiyanın məqsədi hasilat sənayesində, yəni mədən sənayesində demək, ehtiyatların işlənməsi nəticəsində əldə olunan gəlirlərə və onların istifadəsinə nəzarət. Bax, budur məqsəd. Yəni, bu məqsəddən kənara çıxmaq bu düzgün deyil. Amma mən təəssüflə onu qeyd etməliyəm ki, biz son, deyək ki, haradasa bir ildə bax, bunu müşahidə edirik. Ki, ara sıra bu məqsədlərdən biz kənarlaşırıq. Və bu da gətirir, bax, bu, necə deyim, o qarşı durmalara gətirib çıxarır. Təəssüflər olsun ki, Azərbaycanda situasiya indi belədir ki, deyək ki, hökumətə oponentlik zəifliyib. Halbuki elə hökumətin özü üçün oponentlik institutu çox vacib bir amildir. Çox vacib. Və bu oponentliyi biz dünya təcrübəsindən görürük ki, kimlər edir oponentliyi? Siyasi partiyalar edir, bir də vətəndaş cəmiyyəti edir. Amma fərqli, necə deyim, yanaşma ilə məqsədlə. Siyasi partiyaların oponentliyi, yəni əsas məqsəd də orada odur ki, bu siyasi güc, deyək ki, bu birisi siyasi gücü əvəz etmək istəyir ki, daha yaxşı, deyək ki, idarə etsin, ya hansısa digər istiqamətlərdə ölkəni aparsın. Vətəndaş cəmiyyətinin yanaşması isə fərqlidir. Yəni, vətəndaş cəmiyyəti də oponentdir, oponent olmalıdır. Amma gəlin, mən keçim sizin yerinizə və ölkəni bu cür aparım, belə məqsədlər qoyulmur. Azərbaycanda çox təəssüflər olsun ki, bax, bu meydança xeyli daralıb siyasi partiyalar üçün. Və biz nəyə müşahidə edirik? Yəni, bu meydançada fəaliyyətdə olan insanların bir qismi keçib vətəndaş cəmiyyəti meydançasına. Və burada da biz onu müşahidə edirik ki, yəni mən bunu ürək ağrısı ilə danışıram. Yəni, hər iki meydança imkanlar yaratmalıdır bu oponent institutları üçün. Təəssüf ki, olmur və nəticədə də biz onu müşahidə edirik ki, məqsədlər qarışır və qarşı durmalar yaranır. Koalisiyada da biz bunu müşahidə edirik. Çox təəssüflər olsun. Beynəlxalq İdarə Heyətinin Azərbaycan hökuməti qarşısında qoyduğu tövsiyələr yalnız tək vətəndaş cəmiyyəti məsələsi ilə əlaqədar deyil. Yəni, o məsələlərdən biridir. Mən dəqiq deyə bilmərəm ki, hansı sayda bir ona yaxın tələblər irəli sürülmüşdür. Onlardan yalnız biri vətəndaş cəmiyyəti ilə əlaqəlidir. Mən bunu nəyə görə deyirəm? Əlbəttə ki, biz vətəndaş cəmiyyətinin təmsilçiləri olaraq bizim üçün məhz bu tələblər və tövsiyələr önəm daşıyır və burada çox haqlı bir sıra demək tövsiyələr var idi və var. Biz hamımız yaxşı bilirik ki, 2014-cü ildən bu yana vətəndaş cəmiyyətində bir sıra problemlər yaranıb. Və bu problemlər ilk növbədə vətəndaş cəmiyyətinin dayanıqlı inkişafı, fəaliyyəti ilə əlaqədar problemlərdir. İlk növbədə bu da donorlarla, donorların fəaliyyəti ilə əlaqəli, sponsorların, grantların verilməsi, grant imkanları. Yəni, bunlar hamısı qanunvericilikdə edilmiş dəyişikliklərin nəticəsi olaraq bu problemlər yaranıb.
Biz nəyi müşahidə edirik? Mən şəxsən. Onu müşahidə edirəm ki, son, deyək ki, il yarımda, bəlkə də ondan az biraz, amma hökumət situasiyanı dəyişməyə çalışır. Yanvar ayında iki Nazirlər Kabinetinin qərarı qəbul edilib. Vəziyyəti düzəltmək məqsədi ilə. Amma bu hələ ki, yetmir. Çox vacibdir ki, məhz qanunvericilik aktlarında müəyyən dəyişikliklər edilsin. Edilsin ki, vətəndaş cəmiyyəti, demək, yenidən dayanıqlı inkişafını, öz inkişafını təmin eləyə bilsin. Və bu edilməlidir. Ediləcəkmi? Hər halda mən ümid edirəm buna. Çünki əgər biz bu təşəbbüsdə qalmaq istəyiriksə, çox vacibdir bu. Mən bilmirəm, bu bizim bu verilişə baxanlar arasında bu sahədə qərar qəbul edənlər varmı, yoxdurmu? Amma çox arzulardım ki, olsunlar. Vətəndaş cəmiyyətinin vəziyyətini doğrudan da düzəltmək lazımdır. Çox ağır bir vəziyyətə düşüblər vətəndaş cəmiyyəti qurumları. Bu situasiyanı düzəltmək lazımdır. Və əgər düzəldəriksə, düzəltmək də qanunvericiliyə dəyişiklik edilməlidir. Başqa yolu bunun yoxdur. Çünki bu tələblər ki, Beynəlxalq İdarə Heyəti tərəfindən qoyulub, xüsusilə o üç tələbdən ikisi, onlar birbaşa qanunvericilikdə dəyişiklikləri tələb edir. Ya gərək biz onda necəsə idarə heyətinə, beynəlxalq idarə heyətinə sübut edək ki, düzgün bu qərarları qəbul etməyib. Yəni, bu qərarların qəbul edilməsi mövcud standarta ziddir. Biz bunu edə bilmiriksə və eyni zamanda təşəbbüsdə qalmaq istəyiriksə, mütləq qanunvericilikdə dəyişiklər edilməlidir. Və mən buna ümid edirəm. Çünki son aylardakı, bax, bu qəbul edilən qərarlar hər halda vəziyyəti düzəltmək iradəsini, hökumətin iradəsini müəyyən dərəcədə göstərir. Ümid edək ki, bu proses davam edəcək. Akif bəy, Sabit bəyincə qeyd etdik, yəni hökumət, qeyri-hökumət təşkilatlarla bağlı irəliləşdirən olması üçün yəni, addımlar atır. Yəni, bununla bağlı yəni, sizin mövqeyiniz nətərdir? Yəni, bir belə deyə, hökumət tərəfindən nəsə hiss edirsinizmi? Yəni ki, vəziyyətin heç olmasa normallaşdırsın, qeyd elər, istədikləri formada fəaliyyət göstərə bilsin. Əslində, Sabit bəy çox haqlı buyurdu, abonentlik müstəvisinin olmaması ilə bağlı. Və əslində, hesab edirəm ki, bu abonentlik müstəvisinin vətəndaş cəmiyyəti sahəsində xüsusən olmaması, məsələ qeydlərə Dövlət Dəstək Şurasının yaradılmasından sonra hökumətin açıq müdaxiləsindən baş verildi. Necə ki, Sabit bəyin haqlı olaraq vurğuladığı kimi, siyasi partiların müstəvisi daraldıldı və siyasi partilər sıradan çıxarılmağa çalışıldı. Eyni zamanda ÇİVDF formalaşdırdı və kütləvi informasiya vasitələrinin alanı da müstəvisi də sıradan çıxarılmağa başladı və müstəqil media çox bir dar bir küncə sıxışdırılmağa başlandı. Faktiki bu günlər demək olar ki, heç bir müstəqil çap mediyası yoxdur. Yalnız onlayn rejimdə demək olar ki, müstəqil media fəaliyyət göstərə bilir. Televizordan isə ümumiyyətlə danışmaq mümkün deyil. Eyni hal, qeydlərə Dövlət Dəstək Şurası yaradıldıqdan sonra hökumət tərəfindən vətəndaş cəmiyyəti alanına müdaxilə başladı və bu xüsusilə 2009-cu ildən başladı bu qanunvericidə dəyişikliklərə istiqamətlər və ən son 2013-cü il prezident seçkilərindən sonra bu prosesə start verildi. Bu prosesə start verilməndə çox açıq bir səbəbi var idi. Hökumət doğrudan da vətəndaş cəmiyyətini bir oponent kimi yox, onun rəqibi kimi görməyə başladı və sanki vətəndaş cəmiyyəti onun hakimiyyətinə bir iddialı bir alternativdir. Və bu, xüsusi olaraq da Ukrayna hadisələrindən, Maydan hadisələrindən sonra start verməyə başladı və hətta təsadüfü deyir ki, İAİT idarəyyətinin keçmiş sədri Claire Shortla görüşdə ölkə başçısı çox açıq ifadə etmişdi ki, Ukraynada baş verən hadisələrdən biz görürük ki, Qərb vətəndaş cəmiyyətini, qeyri-hökumət təşkilatlarını hakimiyyəti yıxmaq üçün bir vasitə kimi istifadə edir. Əgər hakimiyyətin yanaşması vətəndaş cəmiyyətinə bu cürdürsə, təbii ki, burada hər hansı bir əməkdaşlıqdan, hər hansı bir gerçək sağlam abonentlikdən söhbətin açılması mümkün deyil. Və zatən bu alanı, bu müstəvini yaradan
nə siyasi partiyalar, nə vətəndaş cəmiyyəti. Çünki nə inzibati baxımından, nə maliyyə baxımından, nə güc baxımından bütün strukturlar hökumətin əlindədirsə, o şəraiti də hökumət yaradır. Gələk konkret bu dəyişikliklərlə bağlı. Həqiqətən də Sabit bəyəndə qeyd etdiyi kimi, idarə heyətinin tələbi çox açıqdır və həmin tələbin icrası yalnız qanunvericidən baş verə bilər. Biz ölkə konstitusiyasına görə qanunlar fərmanlardan, qaydalardan üstün hüquq qüvvəyə malikdir. Qanunlarda son qran haqqında qanunda son 2013-14-cü ildə baş verən dəyişiklik 18 məhdudlaşdırıcı norma gətirilib. Bu 18 məhdudlaşdırıcı normanı qaydalarla və fərmanla dəyişmək mümkün deyil. Fərman və qaydalar qanunun tənzimləyici funksiyasını icra edən bir hüquqi normativ aktlardır. Və əgər qanunda həmin məhdudiyyətlər durursa, qaydalarda o dəyişikliyin baş verməsi mümkün deyil. Əslində, qaydalarda hansılar dəyişdi? O qanunun qəbul olduqdan sonra, qaydalar da dəyişəndən sonra, o qaydalardakı tələblər qanundan da irəli gedərək daha da mürtəciləşdirilmişdir. Sənədlərin, lazımsız sənədlərin çoxluğu daha da artırılmışdır. Təsəvvürə, sürətlərə qədər biz onlara göndərməli idik, nə bilim, mən tərcüməni təsdiq elətdirməli idik. Əgər bir donor və ya təşkilat haqqında reyestrdə məlumatlar varsa Ədliyyə Nazirliyində, biz onun əlavə təsdiq olunmuş sürətlərini aparmalıydıq. İndiki qaydada sadəcə olaraq atılan addımlarda, prezident fərmanından sonra atılan addımlarda texniki dəyişikliklər baş verib. Yəni, prosedurlarda texniki irəliləyişlər baş verib və müəyyən sənədlərin, əlavə sənədlərin istənilməsi dayanır. Amma mahiyyət itibarilə idarə heyətinin tələbinin üçü də dayanır. Reyestrdən çıxarış dayanır. Bu, hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında qanunun tələbinə görədir. Qrant qeydiyyatı dayanır. Bu, qrant haqqında qanunun tələbinə görədir. Və eyni zamanda xarici donorların qrant əldə etmə hüququ dayanır. Bu da qrant haqqında qanunun tələbinə görədir. Və qeyd etdiyim kimi, aşağı üstün hüquq qüvvəyə malik olan qaydaların qanunda olan məhdudlaşdırıcı normalardan qaldırılması mümkün deyil. Və əslində, son idarə heyətinin sədrinin, cənab Reinfeldtin ölkə başçısı ilə, yəni fevral ayında görüşündə də bu müzakirə olan zaman, onun sonra bizə təəssüratların bölüşdüyündə çox açıq ifadə olunmuşdu ki, hökumətin qanunları dəyişmək marağı yoxdur, belə bir iddiası yoxdur. Və mənim qənaətim budur ki, hökumət qeyd etdiyim kimi qeydlərə münasibətində mövqeyini dəyişməyib. Və açıq surətdə çox təəssüfləndirici hal budur ki, əvvəllər aşağı ranglı məmurlar tərəfindən səsləndirildi. Son dövrlər isə ölkə başçısına qədər çox açıq surətdə müstəqil vətəndaş cəmiyyətini 5-ci kolon üzvləri kimi ifadə etməyə qədər münasibət açıq surətdə sərgilənməyə başladı. Əgər ən yüksək nöqtədə olan şəxslər tərəfindən bu rəsmi qaydada bu cür münasibət göstərilirsə, təbii ki, burada qanunun dəyişməsini gözləmək mən hesab edirəm ki, sadəcə olaraq xoş, məramlı ümiddən başqa bir şey deyil. Yəni, mən başa düşürəm, Sabit bəy və digər dostlar da çalışırlar ki, ümid etsinlər, bəlkə bir prosesi dəyişər. Çalışırlar ki, inandırmağa, müxtəlif fikirlər səsləndirmək, tövsiyələr vermək ki, bunları dəyişmək lazımdır. Amma hökumətin əgər münasibəti dəyişmirsə, onun arxasında obyektiv olaraq da sənədin dəyişməsini gözləmək mənim üçün şəxsən vaxt etkisidir. Çünki və zatən də bu addımlarda da görsəndir ki, qanun tələbi açıq olduğu halda qaydalarda güya hansısa texniki dəyişikliklər etməklə hökumət göstərməyə çalışır. Bax, dəyişirik, siz niyə bizə mane olursunuz? Amma dəyişmək istəsə, qanunu necə ki, prezident bir dənə göndərişlə qanunverici təklifi çıxış edir, həmin şeyi nəinki fərman verib və bu qədər Nazirlər Kabinetinin qaydalarını dəyişməsini gözləmək olardı, yenə təşəbbüs sürərdi və dəyişərdi. Oldu, olmadı. Oldu. Sabit bəy, deməli, bu qanunun belə deyək də, qəbul olunmasını istəməyənlər, yəni Azərbaycanın bu qurumdan çıxarılmasını istəyənlərin əsas arqumentlərində biri budur ki, yəni Azərbaycanda insan hüquqlarla bağlı vəziyyət, yəni ürək asan deyil. Yəni onlar ən çox bunu qabardırlar. Sizin fikriniz necədir bu məsələyə? Fikrimi mən buna dair bildirmişəm bir neçə dəfə məndən müsahibə alan jurnalistlərə. Və səhv etmirəmsə, bu dərc olunub. Mənim fikrim belədir. Mən yenə də qayıdıram koalisiyanın əsasnaməsinə və yəni əsas sənəd odur. Məqsəd, koalisiyanın məqsədi hasilat mədən sənayesində əldə olunan gəlirlərə və onların istifadəsinə nəzarət qutardı. Bu, bir tərəfdən bu bizim sənəddir. Bizim doğma
yaratdığımız sənəddir. Hələ 2004-cü ildə, 2003-cü ildə, 2003-cü ilin may ayında koalisiya yaradılarkən, üzr istəyirəm, 2004-cü ilin may ayında koalisiya yaradılarkən, bu sənəd demək, bu və memorandum qəbul edilmişdi. İndi eyni zamanda bu daxili sənəddir. Daxili, yəni biz qəbul etdiyimiz. Digər tərəfdən standart var. Yəni bu təşəbbüsü, beynəlxalq standartı var ki, bütün ölkələr, kim ki bu təşəbbüsə qoşulur, o standarta riayət etməlidir. O standartda da, çox aydın yazılıb. Vətəndaş cəmiyyətinin bu təşəbbüsdə rolu nədən ibarət olmalıdır. Və orada da bir mənalı yazılıb ki, vətəndaş cəmiyyətinin, deyək ki, ifadə azadlığıdırmı, nə bilim, toplantılar keçirmək azadlığıdırmı, o bu, bu, yalnız bu təşəbbüslə əlaqəli. Yəni, bu təşəbbüs çərçivəsində birbaşa insan hüquqları məsələlərinin müzakirəsi predmet deyil. Oldu. Yəni, həm beynəlxalq standarta görə, həm də bizim, demək, daxili sənədimizə görə. Oldu, amma biz, üzr istəyirəm, biraz da artıq danışım, icazə verim. Yəni, mən bəyaqları sanki bir müraciət etdim də bizim doğma hökumətimizə ki, bax, qanunlarda gərək dəyişiklik edək. Amma eyni zamanda mən istərdim ki, biz özümüz də, yəni vətəndaş cəmiyyəti olaraq, bax, bu prosesdə iştirak ediriksə, bunun standartından, bizim əsasnaməmizdən kənara çıxmayaq. Təəssüflər olsun ki, biz bunu görürük, Akif müəllim. Bax, elə deyək ki, şuranın, yəni 6 nəfərin qərarı ilə son qərarları biz nəzərdən keçirsək, görərik bunu. Yəni, bilirsiniz... Nədən ibarət? Açıq ifadə edin. Nədən ibarətdir? Misal üçün, yenə də bu məsələlərindən, insan haqları ilə əlaqəli məsələlərin müzakirəsidir, bəyanatların verilməsidir. Hansı insan haqlarla bağlı müzakirədir? Deyək ki, həbs olunmuş, haqsız. Bəli. Bəli, haqsız həbs olunub. Mən də razı, mən də səs verirəm ona. Amma bu, bunun predmeti deyil. Mən aydınlıq gətirəcəm. Çağırışım həm o tərəfədir, həm bu tərəfədir. Yəni, və ümid edirəm ki, bu qarşıya doğru hərəkət hər iki tərəfdən, yəni həm hökumət, həm vətəndaş cəmiyyət tərəfindən anlaşılan olacaq və biz bu yaxınlaşmanı ümid edirəm ki, müşahidə edəcəyik. Mən bunu çox arzulardım. Oldu Sabit bəy. Açıb bəy, siz də çox qısa olaraq. Yekun rəhanı bildirim, Sabit bəy həqiqətən də doğru toxundu sənətlərə və eyni zamanda əməkçilərin standartlarında vətəndaş cəmiyyəti protokolu var. Vətəndaş cəmiyyəti protokolunda da çox açıq ifadə olunub ki, vətəndaş cəmiyyəti üzvləri prosesdə ifadə azadlığı təmin olunmalıdır. Təbii əməkçi prosesində bəli ifadə azadlığı təmin olunmalıdır, toplaşma azadlığı təmin olunmalıdır, digər fəal azadlıqlar təmin olunmalıdır. Siz baxın, Azərbaycan hökumətinin yaratdığı şəraitdə, onun mürtəcə qanun vəzi etdikləri dəyişikliklərdə, əgər mənim heç bir ifadə və fəaliyyət azadlıqlarım təmin olunmursa, MHT ilə əlaqəli? Fərq etməz nə ilə əlaqəli. Qanunda yazmır ki, MHT ilə əlaqəli. Yox, yazılır. Qanunda çox, Azərbaycan Respublikasının qanununda, qeyri-hökumət işləri haqqında qanunda, qrant haqqında qanunda, hüquqi şəxslərin dövlət qeydiyyatı haqqında qanunda heç bir standartda Azərbaycan qanun vəzində yazıla bilməz ki, MHT-də biz bunu yaradırıq, digərində yaratmırıq. Belə selektiv seçim eləyə bilməz. Qanunvericilik hüququ baxımından o şərait yaradılmalıdır ki, və son idarə heyətinin qərarında çox aydın göstərilib ki, vətəndaş cəmiyyəti üçün hüquqi və praktik mühit təmin olunmalıdır. Hüquqi və praktik mühiti təminatında ayrı etmək mümkün deyil, Sabit bəy ki, MHT-dir mi, digərdir mi? Yox, elə fərq qoyulmalıdır da. Necə qoyula bilər ki, qanunvericilikdə? Qanunvericilikdə Sabit bəy, necə yazıla bilər ki, orada MHT-də iştirak edilənlər bunu edə bilər, etməyənlər edə bilməz, belə qoya bilər. Yox, qanunvericilik, Azərbaycandan tələb olunan qanunvericiliklə bağlı tələb olunan hüquq və praktik mühitin təminatıdır. Əgər bir koalisiyanın üzvü onun Facebookda yazdığı statusuna görə, onun ifadəsini işlətdiyinə görə, onu həbs edirlərsə, biz koalisiya üzvünə münasibətdə mövqe ifadə etməməliyik, hökumətə çağırış etməməliyik ki, insanların haqlarına, müdafiəsinə doğru yanaşın, məhkəmələr ədalətli olsun. Biz bunu çağırış etməməliyik. Məhkəmə ədalətli olmadan, məhkəmə qanunvericiliyə söykənmədən siyasi sifariş əsasında qərar verirsə, biz necə bu azadlıqların təminində, MHT prosesində təminat verə bilərik? Axı, bunun ümumiyyətlə yanaşması qanuna, konstitusiyaya uyğun deyil.
beynəlxalq konvensiyalar uyğun deyilsə, o selektiv olaraq necə ayırt edə bilər? Və təbii ki, mən də onun razıyam ki, MHD prosesinin əsas mahiyyəti mədən sahəsində şəffaflığın təminatıdır. Vətəndaş cəmiyyəti əgər hüquqi baxımdan və fəaliyyət mühiti baxımdan ofis yaratmırlar, toplaşmaq mümkün deyil, grant müraciət edirsən, yalnız bir dənə resursdandır, o resurs da yalnız hökumətin siyasətinə hədiyənlərin təminatı qaranti altındadır. Belə olduğu təqdir, yalnız bir maliyyədən asılı olduqda isə, bu necə mən MHD prosesində mədən sənayesində hökumətə və şirkətlərin apardığı işlərə müstəqil olaraq nəzarət edə bilərəm? Necə ictimaiyyəti nəzarətə təmin edə bilərəm ki, mənim heç bir hüquqlarım və heç bir mühit mənə yaradılmır? Bunun baxı, təminatı mümkün deyil. İcazə versəydiniz, mən bu qeyd edilənlərlə əlaqədar bəzi fikirlərimi açıqlayardım. Demək, tamamilə haqlısınız. Qanunvericilik ümumiyyətlə vətəndaş cəmiyyətinin deyək ki, fəaliyyətini tənzimləyir. Elədim, qrant haqqında, QHT-lər haqqında və s. Amma eyni zamanda standart var, beynəlxalq standart var. Koalisiyanın əsasnaməsi var. Koalisiyanın əsasnaməsində və beynəlxalq standartda çox aydın yazılıb ki, bu koalisiya hansı sahələrdə fəaliyyət göstərməlidir. Bu sahələrdən qırağa çıxmaq düzgün deyil. Yəni, mən dediyim odur. Mən demirəm ki, və bu koalisiyada deyək ki, o digər dostlarımız bu mövqədə olanlar demirlər ki, biz ümumiyyətlə insan haqlarını bir dəyər saymırıq. Qətiyyən yox. Amma gəlin bunu bundan qıraqda eləyək. Çünki bugün, baxın, koalisiyanın qarşısında 20-ci ilə qədər çox mühüm iki məsələ durur. Ümumiyyətlə, koalisiyanın qarşısında yox. Bu təşəbbüsün Azərbaycanda tətbiqi iki çox mühüm məsələnin həlli qoyulub. Hansı məsələlərdir bunlar? Birincisi, mainstreaming deyirlər. Mainstreaming, yəni ingiliscə bunu qısa belə deyirlər, amma mahiyyəti ondan ibarətdir ki, MHŞT-də də açıqlanan maliyyə deyək ki, məlumatları artıq bir hökumətin bütün sahələrində həyata keçirilən açıqların bir açıqlamaların bir tərkib hissəsi olmalıdır. Yəni konstitusiya son referendumda benefisiar sahibinin açıqlanmasının əleyhinə olaraq dəyişik elədilər. Bu demək birinci vəzifə qarşıda duran. İkinci vəzifə Azərbaycan MŞT-si qarşısında. Bu da benefisiar hüququn təmin edilməsi. Yəni, Azərbaycanda bu yoxdur. Nədən ibarətdir bu? Bütün şirkətlərin arxasında olan son gəlir əldə edən fiziki şəxslər bəlli olmalıdır, açıqlanmalıdır. Çox mühüm iki məsələ var. Biz, bax, o istiqamətlərdə işləməliyik. İnsan haqları çox mühüm məsələdir. Amma gəlin bunu başqa yerdə eləyək də. Başqa koalisiya yaradaq, insan haqları koalisiya. Mən də gedib onun üzü olaraq. Fəallardan biri də olaraq. Sabit bəy, mən təşkilatı qeydə almır. Ümumiyyətlə, heç müraciətimə cavab vermirsə. Bu koalisiya da qeydiyyat alınmayıb. Mövzuya keçmədən belə başlanğıc start nöqtəsində imkan yaradılmır. Qarışdırmayaq da. Start nöqtəsində imkan yaradılmırsa, mən müstəviri necə ayırd edə bilərəm? Mən hələ təşkilatımı qeydə almırlar. Mənə tədbir keçirməyə, yığıncaq keçirməyə imkan vermirlərsə, mən orada hansı mövzunu necə ayırd edə bilərəm? Mənə belə çıxır ki, bu sahədə yığıncaq keçirməyə icazə verirlər, gəlin bu sahədə bütün məsələlərlə məşğul olun. Vermirlər axı. O da düzgün deyil. Selektiv olaraq vermirlər. Beləliklə, bizə ayrılan efir vaxtı sona etdi. Qonaqlarımıza, bir də studiyamıza gəlib müzakirədə iştirak etdiyinə görə təşəkkürümü bildirirəm. Sağ olun, növbəti görüşlərə dək.